Kondarma Arsak'ın prezidenti Arayik Arutyunyan'ın istifasından təəssüfləndiyini bildirən Ermənistanın baş naziri Nikol Paşinyan, Ermənistanın İctimai Televiziyasının müsahibəsində deyib ki, onlar arasında çox yaxşı iş atmosferi və qarşılıqlı anlaşma var idi. Dağlıq Qarabağın yeni seçilmiş necə deyirlər prezidenti Samvel Şahramanyana gəlincə, hesab edirəm ki, bu gün vəziyyət elədir ki, onu təbrik etmək üçün xüsusi bir əsas yoxdur. Və onun üzərinə bu gün çox böyük məsuliyyət düşür. Deyə Paşinyan Şahramanyanı niyə hələ də təbrik etmədiyi sualına cavab verir. Baş nazir vurğulayıb ki, bu gün biz beynəlxalq birliyin məntiqinə, öz mövqelərimizə və yanaşmalarımıza qarşı çıxmaqdansa, konsolidasiya məntiqini rəhbər tutmalıyıq və Dağlıq Qarabağda yaranmış humanitar böhranı siyasiləşdirməməliyik. Çünki səylərimizin əsas məqsədi humanitar böhranın aradan qaldırılmasıdır. Dağlıq Qarabağda bugün böhran var və biz imkan verməməliyik ki, yaranmış durum həddindən artıq siyasiləşmə yolu ilə məsələnin humanitar mahiyyəti siyasi müstəviyə çevrilsin. Bizim yanaşmalarımız bu məntiqə əsaslanır. Paşinyan Ermənistanın qondarma arsa hakimiyyətləri ilə əlaqə saxlamaqda davam etdiyini deyib və əlavə edib ki, düşünürəm ki, vəziyyəti başa düşmək üçün ilk mənbələrdən məlumat almaq çox vacibdir.